Sabahınız hayır, gününüz uğurlu olsun. Belli bildiğimiz kimi İyul'un 13'ü 15'i Vagif Poezya günleri geçirileceği. Biz de istedik ki bu haqda bize daha etraflı Reşad Məcid desin ve Poezya günlerinde neler olacak bize daha etraflı məlumat versin. Sabahınız hayır. Sabahınız xeyir, çox sağ olun. Bu il deməli zəfərimizdən sonra artıq üçüncü dəfədir ki, Vaqif Poeziya günləri baş tutacaq. Bilirsiniz ki, Vaqif Poeziya günlərinin ənənəsi hələ Sovet vaxtından qoyulmuşdu. O zaman da bir neçə dəfə Vaqif Poeziya günləri Qazaxdan başlayıb, sonra Şuşada davam etmişdi. İndi də bu dəfə zəfərimizdən sonra ilk dəfə olaraq Vaqif Poeziya günləri Qazaxda başlayacaq. Vaqifin vətənində doğulduğu yurtda və Azərbaycan şairləri orada açılış mərasim edəndən sonra böyük bir nümayəndə heyəti iki gün Şuşada həm Vaqif poeziyasının sirlərinə valeh olacaq, eyni zamanda Azərbaycan şairləri öz şiirlərini oxuyacaqlar. Müxtəlif tamaşalar, poeziya gecələri təşkil olunacaq. Şuşa Azərbaycanın mədəniyyət paytaxtıdır. Azərbaycan prezidenti cənab İlham Əliyev zəfərimizdən sonra Şuşaya ilk getdiyi günlərdə qeyd etmişdi ki, həm Xarı Bülbül Musiqi Festivalı, həm Vaqif Poeziya günləri bərpa olunmalıdır. Və Molla Pənah Vaqifin məqbərəsi bərpa olunandan sonra artıq ilk dəfə qələbəmizdən sonra orada Vaqif Poeziya günləri keçirildi və cənab prezidentin iştirakı ilə. Və keçən ildə böyük təntənə ilə yenə davam elədi Vaqif Poeziya günləri. Elə bilirəm, bu ilki Poeziya günləri də maraqla qarşılanacaq. Bu ilki Poeziya günlərinə həm də bilirsiniz ki, Türkiyədən, başqa Türk dövlətlərindən də qonaqlarımız dəvət olunublar. Artıq Şuşa həm də bu il Türk dünyasının mədəniyyət paytaxtıdır və Türk dünyasının müxtəlif tədbirləri keçirilir. Bu mənada elə bilirəm ki, artıq Vaqif Poeziya günləri də bir beynəlxalq status alacaq, beynəlxalq Vaqif Poeziya günlərinə çevriləcək və gələn illərdə bu daha təntənəli, daha geniş, çox saylı qonaqların iştirakı ilə, xarici qonaqların iştirakı ilə keçiriləcək. Təşəkkür edirik məlumat üçün, çox sağ olun. Bəli, bizim çatdıracağımız məlumatlar bu qədər. Gününüz bir daha uğurlu olsun, hələlik.